Aləm deyil istəyilim əcəb nazlı mələk, hər şiləsi min hillədir, hər nazik hələk. Hər kim ki yeni meyləsin istərsə baharın, baxsın bu gözəl dilbələ xalis çiyərək. Söz verdi nigarım məni incitməyə bildə, tez döndü sözündən bu açıq dəhbələmi. Öz yarın ilə küsülü də olsan barışarsan, öz gəncinə bel bağlama, bitir, dübələkdir. Qıskanclıq edən ailənin qisməti ancaq ər arvadı arvad əri təhvil eləməkdir. Bəzən demə evlərdə deyilən kişilər var, vardır elə arvad ki, ərindən də kəməkdir. Vəzir ilə qadının zinnəti artmaz, övladı gözəl tərbiyə qiymətli vəzəkdir. Var, çalış ətrafını incitmə üçündən, cəhd et elə sözü yaz ki, o söz xəlqə gələkdir.